tarihe şahidi yedən tikilidən geriyə uçuq sökük divarlardan başqa heç nə qalmayıb. Bir məqamı da qeyd edək ki, kervansaraya getmək elə də asan məsələ deyil, kələ kötürlü yolda ilerləmək olduqca çətindir. Qala bildiyiniz kimi Şirvanşah İbrahim Xəlil dövrünə aid edilmiş. Kervansaray olduğu kimi həm ticarət obyektidir, həm eyni zamanda müdafiə obyekti kimi tikilmişdir. Bundan başqa qalada hal-hazırda girişdə, yuxarı hissəsində daş kitabədə qalanın tikilisi əksini tapıb və qədimə deyilən gibi burada dəmir darvaza olmuşdur. Yəni hal-hazırda isə bu yoxdur deyilir. Tədqiqatlara görə yolüstü kervansara Şirvan Abşeron Memarlıq Məktəbinə aiddir. Qala tipli quruluşa malik tikili iki mərtəbəli dörd bucaqlı formada inşa edilib. Qalın divarlar künclərdə yarım yüklərlə möhkəmləndirilib. Kervansaranın baş fasadında tağlı girişi olan portal qurulub. Məlumatlara görə kervansara həm də müdafiə sığınacağı kimi fəaliyyət göstərib. Tikili dövlət tərəfindən qorunan abidələr siyahısına daxildir. Kervansaranın daxili həyətinin ortasında balaca hovuz yeri var. Həyətin ətrafında qonaq və xidmətçilər üçün otaqlar, təsərrüfat yerləri fəaliyyət göstərib. Kervansaranın tavanı kifayət qədər hündür olduğundan ehtimal edilir ki, bura dəvələr üçün nəzərdə tutulub. Tarixçi Subhan Talıblı deyir ki, həm Səngəçal, həm də Binəcik kervansarası təmir edilərək turistik məkan kimi istifadə oluna bilər. Həm turistik baxımından faydalı ola bilər, eyni zamanda ticari əhəmiyyətli də ola bilər və bir növ xalqımızın öz milli mədəni abidələrinə, tarixi abidələrinə sahib olunan baxımından da xüsusi bir rol oynayan deyil. Tarixi abidənin bərpası bir neçə dəfə gündəmə gətirilsə də, real addımın nə vaxt atılacağı məlum deyil.